Aziz dostlar, istedim size yeni işimi təqdim edeyim. İmran kardeşimle bir yerde çalışmışım. Böyle malik olan bir insan. Böyle sənətkar. Böyle bəstəkar. Ne yazır, hamısı əsərə çevrilir. Bakı haqqında nağıl, yağış, gecikmiş etiraf mahnısı. Aygül Səmədzadəyə minnətdaram və mən də onun repertuarına müraciət eləmişəm. Yarpaqlar titrəsə mahnısına. Bu mahnını böyük sənətkarımız Nasibəli Dostəliyeva ifa eləyib. Sonra mənim əziz qardaşım, dostum Vüsal Hacıyev ifa eləyib. Ondan sonra çalışdım ki, instrumental mən də bunu ifa edeyim. Bilmem necə alınıb, siz qiymət verərsiniz, əziz tamaşaçılar, əziz dostlar. Ne deyə bilərəm? Və Tural qardaşıma minnətdaram aranjumana görə. Və həmişə məni lentə alır, mənim əziyyətimi çəkir. Mənim əziz dostum, əziz qardaşım, Müşfiq qardaşıma minnətdaram. İmrana minnətdaram. Gecə gündüz, necə deyərlər, əziyyət çəkir. Var olsunlar. Nə bilim, bu İmran qardaşım, ver görək necə çıxır.